qoruyub saxladığımız, əsrlərdən bəri qoruyub saxladığımız milli sərvətləri bu gün də göz bəbəyimiz kimi qorumaq iqtidarındayıq. Söhbət daş tarixi daş səhifələrimizdən gedir. Söhbət Qobustandan gedir. Dünən 18 aprel tarixi beynəlxalq abidələr və tarixi yerlər günü kimi qeyd olundu. Bu günlə əlaqədar olaraq Qobustanda nə kimi işlər görüldü və ümumilikdə bir nəzər yetirsək, bu tarixi məkanımıza gəlib baş çəkənlər, onu izləyənlər, bu açıq səma altında olan muzeyimizlə tanış olanlar varmı? Əcnəbi turistlərin olmadığı bir vaxtda yerli turistlərimiz, öz sakinlərimiz maraq göstərirmi Qobustana? Ətraflı danışacaq qonağımızla birlikdə. Qonağımız isə Qobustan Milli Tarixi Bədii Qoruğunun direktoru Vüqar İsayev. Vüqar mənim, xoş gəlmişsiniz. Vüqar bəy, sabahınız xeyir, xoş gəlmişsiniz. Əvvəla maraqlıdır ki, siz beynəlxalq abidələr və tarixi yerlər gününü necə qeyd elədiniz, necə keçirdiniz? Dəvət etdiyiniz üçün təşəkkür edirəm. İlk öncə məlumat üçün bildirim ki, Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü 1983-cü ildə İKOMOS-un təklifi əsasında UNESCO tərəfindən təsis olunmuş bir gündür. Bu günün yaradılmasında əsas məqsəd insanların diqqətini abidələrə və tarixi yerlərə yönətməkdir. Və əlbəttə ki, Qobustan qoruğu olaraq bizim də qarşımızda duran əsas məqsədlərdən biri qoruğu, tariximizi, mədəniyyətimizi qorumaq, öyrənmək, təbliğ etmək və gələcək nəsil ötürməkdən ibarətdir. Bugünün qeyd olunmasında Qobustan da özü bəzi tədbirlər həyata keçirmişdir. Bunlardan mən misal olaraq məsələ bildirmək istəyərdim. Rusiyanın Kemerova vilayətinin Mədəniyyət İnstitutu ilə birlikdə qarşılıqlı konfrans keçirilmişdi. MDB dövlətlərinə daxil olan qoruq və muzey rəhbərlərinin iştirakı ilə burada həmin günün əhəmiyyətini və bizim tərəfimizdən Qobustan qoruğunda aparılan abidələrimizin mühafizə dərəcəsi hansı formada qorunur və təbliğat formaları haqqında məruz olunmuşdu. Bundan başqa həmin günü, 18 aprel günü Qobustanda açıq qapı günü elan olunmuşdur və ziyarətçilər təmənnasız olaraq qoruğun muzey binası və açıq səma altındakı muzeylə tanış ola bilərdi və əlbəttə insan həmin gün bir növü biz elə bir ki pandemiyadan əvvəlki dövrə qayıtdıq. Pandemiya dövründəki necə nostalji hisslərə qatıldıq. 300-dən çox ziyarətçimiz oldu dünənləri. Həm uşaqlar böyük maraq göstərmişlər, həm böyüklər var idi. Yenə deyirəm, elə bir ki, köhnə günlərimizə qayıtdıq. Yenə də qaydalara çərçivəsində eləmi? Əlbəttə, əlbəttə. Bəli, mütləq deməli, qoruğun hal-hazırki fəaliyyəti pandemiya şərtləri altındadır. 10 nəfərdən yuxarı olmayan qrup şəklində daxil olmaq olur. Əgər gələn qrup olur, məktəblilər 20-25 nəfərdən gəlirlər. Onda onlar 2-3 qrupaya bölünür və hər qrupanın özünün rəhbəri olunur ki, toplam insan sayı 10 nəfəri keçməməlidir. Onda bələdçilərin də sayı artmış olur da? Mütləq, bəli. Bələdçilərin də, nəzarətçilərin, bələdçilərin də sayı artır. Maskadan istifadə mütləqdir və dezinfeksiya edici məhlullardan istifadə etmək mütləqdir. Qoruğun girişində bunların hər biri təqdim olunur və hər bir girən ziyarətçimizin hərarəti yoxlanılır, ondan sonra qoruğun ərazisində buraxılır. Vüqar bəy, maraqlıdır ki, mən xatırlayıram, sərtləşdirilmiş karantin biraz yumuşaldılandı. Birinci muzeylər və qoruqlar açılmışdı. Biz o zaman insanlar axın edirdilərmi yoxsa necə? O zaman da ziyarətçilərimiz var idi, amma dünənki qədər yox idi. Dünən ilk dəfə idi ki, sizdə pandemiyadan sonra, daha doğrusu pandemiyadan olmadığımızı elə bir hiss elədik. Elə hiss elədik ki, pandemiya qurtarıb, yəni belə bir şərait yaranmışdı. Çox sevindirici bir hal idi. İnşallah tezliklə bu... Vüqar mənim, pandemiyaya qədər yadımdadır ki, açıq qapı günləri olurdu, tez-tez olurdu. Hətta bir yox, bir neçə gün olurdu. Bəli. Belə bir planınız varmı? Yəni, bax ki, tətil günləri ola bilsin, hansısa bayram günlərində bunları etmək? Demək olar ki, hər bayram günündə Qobustan qoruğunda açıq qapı günləri elan olunur. Bəli, düz qeyd elədiniz ki, 2 gün, 3 gün davam olunurdu açıq qapı günləri. Pandemiya şəraiti ilə əlaqədar biraz bizim fəaliyyətimizdə də fərqlilik var orada. Məsəl üçün, biz əsasən fəaliyyətimizi bu dəqiqə qurmuşuq sosial şəbəkələr üzərindən, onlayn konfranslar, onlayn seminarlar üzərindən qurmuşuq və işçilərimizin fəaliyyəti də işə cəlb olunan işçilərin sayı 30% keçməmək şərti ilə xidmətimizi aparırıq. Bilirsiniz, belə bəlkə qəribə səsinəcə bir sual verəcəm.
Qobustanda nə yeniliklər var? O mənada ki, yəni əsrlər boyu əlbəttə ki, bu qədim yaşayış məskəni olan Qobustanda biz nəyə görürük? Tutaq ki, qaya üstü təsvirlər, insanlar qaval daşı və s. çoxdur da orada gördüyümüz, alışdığımız məqamlar. Amma Qobustan elə bir tarixi məkandır ki, bəlkə də onun potensialı imkan verir ki, orada daha maraqlı yeniliklər, yeni nələrsə axtarışlar edilsin, izləyicilərə, ora gələn sakinlərə təqdim olunsun. Bununla bağlı ümumiyyətlə yeniliklər var mı? Məsələn, Qobustanda nə kimi maraqlı bir şey aşkar olur. Yeniliklər var, bəli. Biz bunları tətbiqinə başlayan zaman pandemiya dövrü düşdü. Ona görə biz bu barədə məlumat vermişdik. Bunun fəaliyyəti dayanıb, amma biz tam bu istiqamətdə fəaliyyətimizi hazırlayırıq. Yeniliklər nədən ibarətdir? Biz qeyd eləmişik bunu Qobustanda atla gəzinti turu yaradılıb. Yəni atla gəzinti turu. Bəli, bəli. Bu marşrutdan ənənəvi marşrutdan kənar olan bir hissədir. Yəni oranı gəzmək olacaq. Kvadratsikla gəzintimiz var. Bəli. Safari turumuz var. Bizim Kiçikdaş dağın ərazisindən düşür Böyükdaş dağına və Cingirdal dağına bir günü əhatə edən bir turdur. Demək olar ki, indi də var. Bəli, bəli, hal-hazırda da var. Bu dəqiqə onu tətbiq eləyirik və bəs maraqlıdır ki, məsəl üçün pandemiyadan əvvəl daha çox turistlər tərəfindən mi maraq göstərilirdi, yoxsa həm yerlilərimiz tərəfindən? Və siz orada məsəl üçün çəkiliş eləməyə, bloqerlərin o haqqda bütün dünyaya bunu car çəkməsinə izin verirsinizmi? Bəli, əlbəttə, hal-hazırda da bloqerlər müraciət edirlər. Belə deyək, müqayisə üçün bildirim ki, 2019-cu ildə Qobustan Qorğun ziyarətçilərin sayı 140 minə yaxın idi. Dəqiq desək, 138 min ziyarətçimiz olmuşdu. 2020-ci ildə bizim ziyarətçimizin sayı 20 minə düşmüşdü. Siz fərqi hiss eləyirsiniz yəqin ki, pandemiya dövründən bağlı təqribən 7 dəfə fərq olmuşdu ki, azalma olub. Biz Qobustanın təbliğatı ilə daim məşğuluq. Bloqerlərdən də istifadə edirik. Hətta belə deyək də, hər hansı bir, bu yaxınlarda biz Facebook səhifəmizdə çox gözəl bir paylaşım etmişdik. Qobustanın yeni çiçəklənmə vaxtını ziyarətçi çəkmişdi onu. Hətta o videonu bizə göndərmişdi və biz o səhifəmizdə paylaşmışdıq. Elə gözəl, belə güllü çiçəkli götürmüşdü ki, biz özümüz o rakursdan Qobustanı hələ görməmişdik. Sanki o bahar bəli, abu havasını bəli, çatdırmışdı. Bəli, bəli, bəli. Tamamilə düzgün qeyd elədik. Və biz onu paylaşdıq. Bu da bir növü Qobustanı başqa yönünə, başqa baxışdan Qobustana baxmağa imkan verir. Bir də ki, Vüqar bəy, mən bəzi insanlardan eşitmişəm, kim ki Qobustana üz tutur və ümumiyyətlə ora belə deyək, səyahət eləməyə gedir. Bilər, yay vaxtı biraz təhlükəlidir, ilanlar ola bilər, ya nəsə. Ümumiyyətlə, hansı dövrdə daha məqsədə uyğundur? Bu qorxu biraz var aslında. Vüqar bəy, nə məqsəd görürsünüz? O qorxu yəni, ilanları gizlətmişsinizmi, yox etmişsinizmi? Yoxsa qoymuşsunuz, onlar çıxsınlar. Əlbəttə ki, bəli, bu təhlükə var, amma belə deyim sizə, Qobustan qorğu 1965-ci ildən fəaliyyətinə başlayıb, indiyə kimi bir dəfə də olsun ilan vurma hadisəsi olmayıb. Bəs onda niyə qorxurlar insanlar? Yox, ilan var. Var, ilan mahalı var. Amma uzaqdan baxır. Zəhərli yoxsa zəhərsiz? Zəhərli ilanlardır əlbəttə. Birinci, Qobustan qorğu onun, belə deyək ki, o barədə tədbir görüb və bizim özümüzün tibb məntəqəmiz var və orada mütləq ilan zəhərinə qarşı zərdab saxlanılır. Bu mütləqdir və hər il bu yenilənir. Çünki onların müddəti qısa müddətdə olduğuna görə təsir qüvvəsini itirməsinin hər il bunlar yenilənir. Tədbirimizi görürük. Yəni indiyənə kimi bu hadisə baş verməyib. Yəni belə bir hadisə olmaz. Ümumiyyətlə həm bizdə başqa tədbirlərimizdən ibarətdir. Ziyarətçilərin marşrutu üzrə, hərəkət marşrutu üzrə mütləq dərmanlanır ki, müəyyən məsafə üzrə həmin o ilanlar və digər həşəratlar ora yaxınlaşa bilməsin. Müəyyən tədbirlər görürsünüz. Bəli, bəli, əlbəttə qabaqlayıcı tədbirləri görürük. Yenə də özümüzdə zərdabı saxlayırıq ki, Allah eləməsin, bir hadisə baş versə dərhal qarşısını ala bilər. Təbii. O zaman Vüqar bəy, təklif edirəm, gəlin tamaşaçılarımıza çağırış eləyək ki, onlar gəlib qoruğu ziyarət eləsinlər, muzeylərə, qoruqlara daim olaraq getsinlər və özləri o gözəlliyi öz gözləri ilə görsünlər. Xüsusən də açıq qapı günlərində məncə fürsətdir ki, xüsusən də balacılarımız, şagirdlərimiz həmin muzeylərlə tanış olsunlar, Qobustan kimi milli sərvətimizlə daha yaxın təmasda ola bilsinlər.